Qulağıma səfər çəkməmişəm, qonşu səfərdən keçər. Qapmaz asıqdır üzünə, istə səhərdən keçər. Qapmaz asıqdır çəkməmişəm, qonşu səfərdən keçər. Qapmaz asıqdır üzünə, istə səhərdən keçər. Qapmaz asıqdır üzünə, istə səhərdən keçər. Qapmaz asıqdır üzünə, istə səhərdən keçər. Kasıbı ömrü boy ayırmaram kalanla. Baxma yenən biri yasamaldan, biri xırdalandan. Ama yenə axırda qatar uz biləzərdən keçir. Ama yenə axırda qatar uz biləzərdən keçir. Ay söz olubdu, ay vüqar ömrüm boyu söhbətdir. Əlbəttə ki qüvvət güzdə olubdu qüvvətdir. Amma bugün qatar buz gəlib keçir əhmətdir. Amma bugün qatar buz gəlib durub əhmətdir. Amma bugün qatar buz gəlib durub əhmətdir. Məncə ki vüqar da bax bugünkü səfərdən keçir. Məncə bax vüqar da bugünkü bu səfərdən keçir. Alqış edərlər bu dəqiqə Orxanı istəyənlər. Meyxananın meydanına şair səsləyənlər. Arif sənə biz qaqaşıq biz bıratıq deyənlər. Mən bilirəm 10 manatdan ötürü nələrdən keçər. Mən bilirəm Arifi kimi istəyirsə məclisin torpağındadır. Bu əhərəsən baxma gecdən səliqə torpağındadır. Meyxananın xəncəri hər vaxtların duslandadır. İtəliyərəm ayazı bağır sağıva ziyərdən keçər. İtəliyərəm ayazı bağır sağıva ziyərdən keçər. Bura əhmətlidir demək bir doğma torpağımdır. Mənim əlimdə sənət olan bir adlı bayrağımdır. Baxma ginən Ruslan mənim sənətdə ortağımdır. 5-10 manat ver ginən Elşən Xəzərindən keçər. 5-10 manat ver ginən Elşən Xəzərindən keçər. Aydın deyib ömrü boyu meyxananın iddadından. Şübhə eyləməyin müsəlman eytiqadından. Adam var ki keçməyir heç bir nəfər evladından. Hüseyin Hüseyin idi ki 72 nəfərdən keçər. Hüseyin Hüseyin idi ki 72 nəfərdən keçər. Qəşdəramı görüb meyxanada hörmətin deyəndə saxlayıbdı o həmişə qabiliyyətin. Lüboy deyəndən deyişər saxlayar öz mərifətin. Nə çox qədərdən az olar, nə də ki qədərdən keçər. Nə çox qədərdən az olar, nə də ki qədərdən keçər. Bunlar gəlib məclisi meydanda şuluq salırlar. Eşitmişəm orada burada zurna qaval çalırlar. Xiridara söz satıram həvəslə də alırlar. O hansı zər gəldi ki ən dəyərli zərdən keçir. O hansı zər gəldi ki ən dəyərli meyxanada yaxşı düşünsən tona. Meyxananın ehtiyacı yoxdur sən fona. Ruslan pulsun əris dögür laf belədür milyon. Ruslan pulsun əris dögür laf ona ver milyonu. Nə mənliyini satar nə insanı dəyərdən keçər. Mən deyənim meyxananı Arif də layiq bilər. Yəqin məni Hüseyin üçün aydın da aşıq bilər. Mən deyən bu kəlməni bilsə bilsə müşfik keçər. Mən bilən bu kəlməni bilsə bilsə müşfik bilər. Oğul var ki silahla da girər içərdən keçər. Oğul var ki silahla da girər içərdən keçər. Sağ ol günahın aydın aşına öləməsən salırsın. Yenə də özüm biraz bizim aydınımıza qalırsın. Sən ağanın qurbanından döşmə ətəl qalırsın. Hansı bağban Allaha bağlansa bəhərdən keçər. Hansı bağban Allaha bağlansa bəhərdən keçər. Baxmaca qardaş toydur eləmə qıraq söhbətin. Mən neyirəm ki eşidim bir qanacaq söhbətin. Həll eləmək məncə asandır Qarabağ söhbətin. Bu qədər oğul qaxsa piyada Kəlbəzərdən keçər. Bu qədər oğul qaxsa piyada Kəlbəzərdən keçər. Qapmaz asıqdır üzünə istə səhərdən keçər. Mən deyəndə meyxan qövrəyək yerdə qalanlar. Boynayın ən sözlü rüsum bugün yerdə qalanlar. Fələyin əbasını belə öz havası ilə çalanlar. Həzrət Əliyinin xilafətin əlindən alanlar. Ömər Əbubəkirdən Osmandır Ömərdən keçər. Ömər Əbubəkirdən Osmandır Ömərdən keçər. Mən bunları meyxanayla özüm tutum bir kola. Mən deyəndə meyxananı baxmamışam sağ sola. Kişisi dəvət eyləyib meclisi bəsiz yola. Kişisi dəvət eyləyib meclisi bəsiz yola. Arif sizin səhvimizi gələn səfərdən keçər. Arif sizin səhvimizi gələn səfərdən keçər. Qapımız açıq. Mən bunları bilirdim ki gələr burada şilləşər. Hətta hamısı əl-ələ verər axırı əlbilləşər. Orxan düz deyirsən bizim millətimiz birləşər. Bilsə
Bilse zəfər qabağda var, kim bu zəfərdən kesə? Bilse zəfər qabağda var, kim bu zəfərdən kesə? Əmar elə attım ki, ədalet saçır aləmlərə. Əhsən əmən şəxsə səxavet saçır aləmlərə. Həzrət Əli nur səadət saçır aləmlərə. Bircə dəfə üzünü görən şəmsi qəmərdən keçir. Bir də zəfə üzünü görən şəmsi qəmərdən keçir. Dər verişim var ağrı, həm ortası yüngülü. Mən biləni səbir duasan eyliyəmmiş gülü. Bunlara gələk qoşulmasın meyxana bağının gülü. Apasını virus mənə petruşka kəvərdən keçər. Apasını virus mənə petruşka kəvərdən keçər. Biz uşaqlıqdan tanıdıq peyqəmbəri imamı. Harada lazım olur göndəririk onlara salamı. Həzrət Əliyə toxunmuyum, çox ucadır məqamı. Allah Həzrət Əliyə görə bütün bəşərdən keçər. Allah Həzrət Əliyə görə bütün bəşərdən keçər. Xudadır ki, hər nökərin istəyir. Amma ki, dünya şahı minlərlə nökərdən keçər. Amma ki, dünya şahı minlərlə nökərdən keçər. Elə də belə gəlib təbəssiz, elə dillənirsiz. Dini temadan danışıb, sonra fərəhlənirsiz. Şükr eləyin, atırlar bu yüzlüyü şəllənirsiz. Yoxsa sən ölməyə dövüzə yazma dönərdən keçər. Yoxsa sən ölməyə dövüzə yazma dönərdən keçər. Saman təpim dərsinə, mən bunların bugün gərək saman təpim dərsinə. Sən öz zamanı fırlanır, özüm ölüm tərsinə. Mən indi bilmişəm nəbiyə mutqa həzərdən keçər. Mən indi bilmişəm nəbiyə mutqa həzərdən keçər. Qapımız asıqdır üzünə, istəsə hərdən keçər. Qapımız asıqdır üzünə, istəsə hərdən keçər. Ha eybi yoxdur, dinlə məni, əşmən ölü sən diri. Sən nə qədər iri olsun var, axı səndən iri. Baxma sənə dost deyirlər, amma inan heç bir. Baxma sənə dost deyirlər, dosta görə heç bir. Nə pulundan, nə də ki bir dən xeyri səmərdən keçər. Nə pulundan, nə də ki bir dən xeyri səmərdən keçər. Qapımız asıqdır üzümə, istəsə hərdən keçər. Coşmayanda ay mənə meyxana ilə coşlayıblar. Bunlar mən aydını görən zamanda boşlayıblar. Ay ki bunlar gör neçə illərdir nə xoşlayıblar. Bilmirəm xəstəliyi bir hansı, xəstəliyi bilmirəm hansı eybə zərdən keçər. Çürüyü xəstəliyi nə bilim nə eybə zərdən keçər. Çürüyü xəstəliyi nə bilim nə eybə zərdən keçər. Qahtan asıldır üzünə, üzünə istəsə gəlsin, xoş.